Tanınmış aparıcı Zaur Baxşəliyev sosial media hesabında paylaşdığı şəkli ilə diqqət çəkib. İqaz xəbər verir ki, aparıcı Instagram hesabında şəkil paylaşıb. Paylaşdığı şəklə "Mənə bir ASTV verin" şərhini yazması diqqət çəkib. Şəkil izləyicilər tərəfindən bəyənilib. Çoxsaylı şəhərlərdən bəlli olub ki, aparıcının ASTV-nin binası önündə şəkil çəkdirməsi izləyicilərdə sual doğurub. Onlar Zaura ASTV-də işə başlaması ilə bağlı suallar ünvanlayıblar. Sözü gedən görüntünü təqdim edirik.